Sən əgər hər ikiniz, ay gömrük və həm, necə deyərlər, sərhəd qoşunları xidmətində, belə ürəkli oğlansınızsa, hər ikiniz, belə ciyərlisinizsə, gedin tikin Laçında, həm zastavanı, həm gömrük qurumunu. Tikin oturun da. Nələr gedir, nələr gəlir Laçın koridoru vasitəsilə, heç Laçının yıxsaz başı ayaq olmaz 5 kilometr, 5 kilometr dəhliz açıblar. Oradan gedirlər, gəlirlər, nə aparırlar, nə inirlər, bunlara gedin etirazınızı bildirin. Ey sərhəd qoşunlarının başçısı, yığ dəstəni git orada Rus qoşunlarına, sən orada nə öz başçılıq edirsən, mənə gələn əmlakı, əmlak yox daha doğrusu, yükü, mənə gələn yükü sən qoymursan. Sən rəhbərlik eləyirsən, deyirsən ki, bu nömrü ilə, bu bayraqla, Azərbaycan bayrağı ilə, Azərbaycan nömrəsi ilə girmək olmaz Kəlbəcərə. Sən qoymursan gəlməyə. Bəs sən hanı qeyrətin sənin? Bilirsiniz, mən başa düşə bilmirəm, biz necə qalib gəlmişik, necə qələbə gəlmişik, qazanmışıq, qələbə qazanmamışıq, biz qalib gəlmişik. Bir dəfə demişim, yenə deyirəm. Və bir nəfər də ortalığa çox mənasız bir söz salıb. Xahişəm, bana diqqətlə fikir verin. Bu çox mənasız, düşüncəsiz ortalığa atılmış bir sözdür. Kimisə rəğbətini qazanmaqdan ötürü atılan bir sözdür. Deyilir ki, fikir verin, müharibəni udmaq olar, əsas məsələ sülhü qazanmaqdır. Laf yaxşı, mən biz bu adam məsləhət görərdim ki, geçsin əvvə tarixi oxusun, bu söz deməmişdən qabaq. Ondan sonra bu adam Moşa Dayan, İsrailin bir xarici işlər naziri olub, sonra da olub müdafiə naziri. Onun bir kitabı var idi ki, kitabın adını Dünya Müharibəsi və onun mənşəyi. Onunla xarici dil oxumuşam, tərcümə edim Azərbaycan dilinə, bilmirəm necə adlanır. Dünya Müharibəsi və onun mənşəyi, təsəvvür edirsiniz. Orada çox gözəl bir söz yazılıb. Bütün müharibəni və sülhü açıb göstərir. Moşa Dayan öz müəllifi olduğu kitabında deyir ki, sülh heç bir zaman iki tərəfli olmur. Sülh bir tərəfli olur. Diqqətən fikir verin. Sülh heç vaxt iki tərəfli olmur, bir tərəfli olur. Və izah edir ki, dünyada elə bir qonşu ölkələr yoxdur ki, bunlar deməli, mehriban qonşuluq şəraitində yaşasınlar. Belə ölkə yoxdur. Bütün ölkələr bir-birindən deməli, qonşudurlarsa, biri güclü olmalıdır. Biri öz gücünü göstərməlidir, bir də ki, zəif. İndi məsələ bundadır ki, sülhü o ölkə deyə bilər ki, mən yıxmışam, artıq məğlub eləmişəm, qələbə qazanmışam, ayağımın altındadır, bu aman diləyir məndən, sülh istəyir.